Salam əziz şagirdlər, hər birinizi salamlayıram. Bu videoda 4-cü sinif namazov çalışmalar kitabından səhifə 105-də olan çalışmaları izah edəcəm. Səhifə 105-də ümmləşdirici tapşırıqlardır. 1-ci çalışma: Bucaqlardan hansı iti, düz, kör və açıq bucaqdır? Əvvəlcə bu bucaqların dərəcə ölçülərini yadımıza salaq. Iti bucaq neçə dərəcə olurdu? Iti bucaq 0 dərəcədən böyük, 90 dərəcədən kiçik olur. İkinci gəlir düz bucaq. Düz bucaq 90 dərəcəyə bərabərdir. Üçüncü kör bucaq. Kör bucaq 90 dərəcədən böyük, 180 dərəcədən kiçik olur. Və dördüncü açıq bucaq Açıq bucaq isə 180 dərəcəli bucaqdır. İndi çalışmamıza qayıdaq. 1-ci bucaq A. Bucaq A = 12 dərəcə. 12 dərəcə 0 dərəcədən böyük, 90 dərəcədən kiçikdir. Deməli A bucağı iti bucaqdır. 2-ci bucaq R. Bucaq R = 115 dərəcə. 115 dərəcə 90 dərəcədən böyük 180 dərəcədən kiçikdir. Deməli bu bucaq kor bucaqdır. 3-cü bucaq S. Bucaq S bərabərdir 90 dərəcə. 90 dərəcəyə bərabər olan bucaq düz bucaqdır. Deməli bucaq S düz bucaqdır. Sonrakı bucaq K bərabərdir 49 dərəcə. 49 dərəcə 0 dərəcədən böyük, 90 dərəcədən kiçikdir. Deməli bu bucaq iti bucaqdır. Növbəti bucaq P. Bucaq P bərabərdir 180 dərəcə. 180 dərəcəyə bərabər olan bucaq açıq bucaqdır. Və sonuncu bucaq T. Bucaq T = 157 dərəcə. 157 dərəcə 90 dərəcədən böyük, 180 dərəcədən kiçitdir. Deməli bucaq T kor bucaqdır. Hər bir bucağın növünü yazdıq. İkinci çalışma. Açık bucağın 1/5 hissəsi düz bucaqdan neçə dərəcə kiçikdir? Əvvəlcə açıq bucağın 1/5 hissəsini tapmalıyıq. Açıq bucaq 180 dərəcədir. İndi 180 dərəcənin 1/5 -də hissəsini tapaq. 180-in 1/5-ini tapmaq üçün 180-i bölməliyik 5-ə, vurmalıyıq 1-ə. 180-i 5-ə böləndə 36 düşür, 36-nı 1-ə vuranda yenə 36 eləyir. Deməli bu 36 dərəcədir. Açıq bucağın 1/5 hissəsi 36 dərəcəyə bərabərdir. İndi bizə deyir ki, bu düz bucaqdan neçə dərəcə kiçikdir. Düz bucaqda 90 dərəcədir. Neçə dərəcə kiçik olduğunu tapmaq üçün 90-dan çıxırıq 36-nı. 90-dan da 36 çıxanda 54 qalır. Deməli 54 dərəcə kiçikdir. 3-cü çalışma. Düz bucağın 3/5 hissəsi ilə altdə 1 hissəsinin fərqini tapın. Düz bucaq neçə dərəcədir? 90 dərəcə. İndi 90 dərəcənin 5/3 -də hissəsini və 90 dərəcənin 1/6 -də hissəsini tapmalıyıq. Sonra da bunların fərqini tapacağıq. Əvvəlcə 90-ın 5/3 hissəsini tapaq. 90-ı bölürük 5-ə, vururuq 3-ə. 90-ı 5-ə böləndə 18 düşür, 18-i 3-ə vuranda 54 eləyir. 54 dərəcə. İndi 90-ın 6 da 1 hissəsini tapaq. 90 böl 6 vur 1. 96-ya böləndə 15 düşür, 15-i 1-ə vuranda yenə 15 eləyir. Bu da oldu 15 dərəcə. İndi də bunların fərqini tapmalıyıq. 54 dərəcədən çıxırıq 15 dərəcəni. Bu da bərabərdir 39 dərəcə. Fərqi 39 dərəcəyə bərabərdir. 4-cü çalışma Açıq bucağın 9/2 hissəsi ilə düz bucağın 5/2 hissəsinin cəmini tapın. Açıq bucaq 180 dərəcədir. 180 dərəcənin 9/2 hissəsini tapmalıyıq. Düz bucaq isə 90 dərəcədir. 90 dərəcənin də 5/2 hissəsini tapmalıyıq. İndi gəlin hər birini tapaq. Sonra da bunların cəmini tapacayıq. 189-da 2 hissəsini tapmaq üçün 180-i bölürük 9-a, vururuq 2. 180-i 9-a böləndə 20 düşür, 20-ni 2-yə vuranda 40 eləyir, 40 dərəcə. Bu 40 dərəcə oldu. İndi 90-ın 5-də 2 hissəsini tapaq. 90-ı bölürük 5-ə, vururuq 2-yə. 90-ı 5-ə böləndə 18 düşür, 18-i 2-yə vuranda 36 eləyir. Bu da oldu 36 dərəcə. İndi bunların cəmini tapaq. 40 dərəcə + 36 dərəcə. Bu da bərabər olacaq 76 dərəcəyə. 5-ci çalışma. Uzunluğu enindən 4 sm böyük olan düzbucaqlı çəkin. İndi elə bir düzbucaqlı çəkməliyik ki, uzunluğu enindən 4 sm böyük olsun. Tutaq ki, düzbucaqlının eni 2 sm-dir. Eni 2 sm-dirsə, bu en uzunluğu Uzunluğu bundan 4 santimetr böyük olacaq. Onda uzunluq olacaq 2 + 4 = 6 santimetr. Bu da olur uzunluq. İndi gəlin bu düzbucaqlanı çəkək. Eni olsun 2 santimetr, uzunluğu olacaq 6 santimetr. Bu da olsun təxminən 6 santimetr. En 2 santimetr, uzunluq da olur 6 santimetr. Bu qaydada bir düzbucaqlı çəkdik. Şərt deyil ki, siz enini 2 santimetr götürəsiniz. Siz enini 1 santimetrdə götürə bilərsiniz və ya 3 santimetrdə götürə bilərsiniz. Daha böyükdə götürə bilərsiniz. Əsas odur ki, çəkdiyiniz düzbucaqlının uzunluğu enindən 4 santimetr böyük olsun. 6-cı çalışma. Verilmiş düzbucaqlıdan Tərəfi 1 santimetr olan neçə kvadrat kəsmək olar? Baxırıq düzbucaqlıya. Bu düzbucaqlının eni 2 santimetrdir, uzunluğu da 5 santimetrdir. İndi biz tərəfi 1 santimetr olan bundan kvadrat kəsməliyik. Baxın, bu eni biz 2-yə bölsək, bura 1 santimetr olur, bura da 1 santimetr olur. Bu kvadratın bir tərəfi olur. Deməli biz eni 2 yerə böləcəyik. Bəs uzunluğu neçə yerə bölməliyik? Uzunluq 5 santimetrdir. Bunu 1 santimetrlik hissələrə bölsək 5 dənə hissə olacaq. Baxın, bunları da gəlin birləşdirək. İndi burda cəmi neçə dənə kvadrat alındı? 1 2 3 4 5 6 7 8 9 10. Deməli, bu düzbucaqlıdan tərəfi 1 santimetr olan 10 dənə kvadrat kəsmək olar cavab olur 10. 7-ci çalışma. Üçbucağın bir tərəfi 8 sm, ikinci tərəfi isə 14 sm-dir. Bu üçbucağın üçüncü tərəfi ən azı neçə sm olar? Üçüncü tərəfi tapmaq üçün üçbucaq bərabərsizliyindən istifadə eləyəcəyik. Üçüncü tərəf verilən iki tərəfin fərqindən böyük, cəminin isə kiçik olmalıdır. Yəni 3-cü tərəfi x ilə işarə etsək, bu x verilən 2 tərəfdən, yəni 14-dən 8-in fərqindən böyük olmalıdır. Bunun düzgün qaydası bu şəkildədir. E, yəni modul içərisində 14-dən 8-in fərqindən böyük olmalıdır, 14-dən 8-in cəmindən isə kiçik olmalıdır. İndi 14-dən 8 çıxanda 6 qalır. Deməli, 3-cü tərəf 6-dan böyük 14-ün üzərinə 8 gələndə 22 eləyir. 22-dən isə kiçik olacaq. Deməli x burada hansı qiymətləri ala bilər? X burada 7, 8, 9, 10, 11 və sairə ən sonuncu olacaq 21. 7-dən 21-ə kimi qiymətlər ala bilər. Yəni uzunluq bunlardan biri ola bilər. Bəs bunların içərisində ən kiçiyi nəçədir? Ən kiçik 7-dir bizə deyir ki, üçüncü tərəfi ən azı neçə santimetr olar? İndi burada ən az 7-dir. Deməli, üçüncü tərəf ən az 7 santimetr olar. Cavab olur 7 santimetr. 8-ci çalışma. Şəkildəki dördbucaqlıqları, üçbucaqları adlandırın. Gəlin baxaq bir-bir və adlandıraq. Birinci dördbucaqlıqlardan başlayıraq. Əvvəlcə böyük dörbucaqlıya baxaq. Baxın, bu dörbucaqlıqdır. Bir təpəsi A, bir təpəsi B, bir təpəsi C, bir təpəsi də D-dir. İndi bunun adını oxuyaq. A təpəsindən başlayaraq ox istiqamətində digər təpələrdəki hərfləri də ardıcıl şəkildə yazaq. Onda bu dörbucaqlının adı olur A B C D dörbucaqlısı. İndi ikinci dörbucaqlıya baxaq. Baxın, bu dörbucaqlıya baxırıq. Bir təpəsi A, bir təpəsi B, bir təpəsi C, bir təpəsi N. A təpəsindən başlayaraq oxsaq, baxın bu ox istiqamətində. Olacaq A, N, C, B dörbucaqlısı. İndi digər dörbucaqlıya baxaq. Digər dörbucaqlımız baxın bu olacaq. Bir təpəsi M, bir təpəsi B, bir təpəsi C, bir təpəsi də D. İndi addın oxsaq, B təpəsindən başlayaraq ox istiqamətində digər təpələrdəki hərfləri də ardıcıl şəkildə yazaq. B, C, D, M, dörd bucaqlı. Bu oldu dörd bucaqlılar. Üç dənə dörd bucaqlı var. İndi üç bucaqlara keçək. Baxın, burada bir dənə üç bucaq var. Bir təpəsi A, bir təpəsi B, bir təpəsi M. A təpəsindən başlayaraq oxsaq, üçbucaq A B M üçbucaqı. İndi ikinci üçbucağa baxaq. Baxın, burada da bir dənə üçbucaq var. Bir təpəsi N, bir təpəsi C, bir təpəsi də D. C təpəsindən başlayaraq ardıcıl şəkildə digər təpələrdə, kərlərlərdə yazaq. Üçbucaq C D N üçbucaqı. Deməli, 3 üç dənə dörd bucaqlı var, 2 dənə də üçbucaqlar. İndi keçək 9-cu çalışmaya. 9-cu çalışmada bizə deyir ki, çevrənin birinci olaraq 4 radiusunu çəkin və adlandırın. Radius nə idi? Çevrənin mərkəzini onun istənilən nöqtəsi ilə birləşdirən düz xətt parçasıdır. Baxın, bu çevrənin mərkəzi. İndi çevrənin istənilən bir nöqtəsini bir düz xətt parçası ilə birləşdiririk. Deməli bu radiusdur. Mərkəzi O nöqtəsidir. Burada bir hərf yazaq, A hərfi. 4 dənə radius çəkməliyik. İkincisisi olsun bu. Bura da yazaq B. Üçüncüsü olsun bu, bura yazaq D. Dördüncüsü də olsun bu, bura da yazaq 1 K. İndi gəlin bunları adlandıraq. 1-ci bunu deyək, O K radiusu. O A radiusu. Mərkəzdən başlayaraq oxuyuruq. O B radiusu və O D radiusu. İndi ikinciyə baxırıq. İkincidə bizə deyir ki, üç diametrini çəkin və adlandırın. İndi üç dənə də diametr çəkməliyik. Diametrdə çevrənin mərkəzindən keçən və çevrənin istənilən iki nöqtəsini birləşdirən dətərdir. Bu oldu diametr. İndi üç dənə də diametr çəkməliyik. Bura yazaq P, bura yazaq M. Bu 1. Bu ikinci, bura yazaq L, bura yazaq F. Və üçüncü nümunə çəkək. Bu da üçüncü. Bura yazaq 1. D, D yazmıq, D yazmışıq. Bura yazaq E, bura da yazaq N. İndi adlarını oxuyaq. Birincisi P M diametri, ikincisi F L diametri, üçüncüsü də E N diametri. Hər birində adlandırdıq. 10-cu çalışma. Hər bir şəkil üçün dönmə, əks etmə və sürüşmə hərəkətini əks etdirən şəkillər çəkin. 1-ci şəkilimizi çəkək. İndi bu şəkil üçün əvvəlcə dönmə hərəkətini göstərək. Baxın, buranı sabit saxlamaqdan, yəni dəyişməməkdən. Bu ox istiqamətində bu tərəfdən tutub döndəririk. Döndərəndə şəklimiz olacaq, baxın belə. Ortadakı xətt bura keçir, burada isə dairələr olur. Bu olur dönmə hərəkəti. İndi əks etmə hərəkətini göstərək. Şəklimizi çəkərik. Bu bizim şəklimiz. Əks etmə hərəkətində indi bu xəttdən bu tərəfdə Bu şəkli elə çəkməliyik ki, bu xətt üzrə qatladıqda bu şəkillər üst-üstə düşsün. İndi burda şəklimizi çəkirik. Bu xəttə üzrə qatlayanda üst-üstə düşməsi üçün, baxın, bu ortadakı xətt bura keçir. Dairələr isə burada olur. İndi təsəvvür eləyin, bu xətt üzrə bu şəkli qatdırırsınız. Qatdıyanda bunlar üst-üstə düşəcək. Baxın, bu ortadakı xəttdən bu xətt üst-üstə düşür. Dairələrdən də dairələr üst-üstə düşür. İndi bu şəkil üçün bu şəkil üçün sürüşmə hərəkətini göstərək. Şəklimizi çəkək. Bu bizim şəkil. İndi bunu bu istiqamətdə sürüşdürək. Sadəcə yerini dəyişirik. Yerini dəyişəndə şəkilimiz yenə Əvvəlki kimi olacaq. Bu da olur sürüşmə hərəkəti. İndi digər şəkillər üçün dönmə, əks etmə və sürüşmə hərəkətini göstərək. Bunları silək. İkinci şəklinə baxırıq. İkinci şəklimiz trapesiyadır. Əvvəlcə bu şəkil üçün dönmə hərəkətini göstərək. Baxın, yenə buranı sabit saxlayırıq. Bu ox istiqamətində şəklimizi döndəririk. Şəklimizi döndərsək, baxın, şəklimiz belə olacaq. Bu şəkildə olacaq. Bu olur dönmə hərəkəti. İndi bu şəkil üçün əks etmə hərəkətini göstərək. Şəklimizi çəkirik. Baxın, Bu xəttin bu tərəfində bu şəkildə çəkməliyik ki, bu xətt də üzrə qatladıqda üst üstə düşsün. Burda şəklimizi bu şəkildə çəkirik. Baxın, bu xətt də üzrə qatladıqda bu şəkillər üst üstə düşəcək. Bu da olur əks etmə hərəkəti. İndi bu şəkil üçün sürüşmə hərəkətini göstərək. Sürüşmə hərəkətində, baxın, bu tərəfə sürüşdürək. Bu ox istiqamətində sürüşdürürük. Sadəcə yerini dəyişirik, başqa heç bir şey etmirik. Budur olur sürüşmə hərəkəti. Və qaldı bir şəklimiz. 3-cü şəkil üçün bu hərəkətləri gəlin göstərək. 3-cü şəkli elə bunun üstündə göstərək. Baxın, dönmə hərəkətini bu istiqamətdə döndəririk. Döndərsək, baxın, bu hissəni sabit saxlamaqdan şəkilimizə döndəririk. Şəklimizi döndərsək, baxın belə olacaq. Əvəzə bu xətləri çəkirik. Bu rəngli isə burada olacaq. Dairə olan hissə də burada olacaq. Bu olur dönmə hərəkəti. İndi bu şəkil üçün əks etməni göstərək. Şəkli yenidən çəkirik. rəngli hissədir. Burda isə dairə var. Əks etmə hərəkəti indi bu xəttin digər tərəfində şəklə ilə çəkməliyik ki, qatlayanda üst-üstə düşsün. Təsəvvür elin ki, şəkil belədir. Heç bir şey etmirik, çünki e, burada şəkilimiz olduğu kimi qalacaq. Baxın, bunları qatdasaq, bu xəttə üzrə bu şəkillər üst-üstə düşəcək. Bu da olur əks etmə. Bir qaldı sürüşmə. Sürüşmə hərəkətini də göstərək. Bu bizim şəkildir. Bura rəngli hissədir, burada isə dairə var. Sürüşmə də bu istiqamətdə olsun. Sadəcə yerini dəyişirik. Şəklimiz yenə əvvəlki kimi qalacaq buru olacaq. Rəngli isə burada da olacaq dairə. Bu da oldu sürüşmə hərəkəti. Hər birini göstərdik. Yəni hər bir şəkil üçün dönmə, əks etmə və sürüşmə hərəkətini göstərdik. Bu da oldu səhifə 105-in izahı. İzlədiyiniz üçün təşəkkür edirəm.